Narınc Psixologiya Mərkəzi və Yeni Azərbaycan Partiyası Binəqədi rayon təşkilatının birgə əməkdaşlığı çərçivəsində 6-cı uşaq və ailə psixologiya konfransı keçirilir və bu konferans ənənəvi olaraq demək olar ki, hər il keçirilir. Yalnız COVID pandemiyası dönəmində konferans keçirilmədi. 4 konferansımız məhz Yeni Azərbaycan Partiyasının Binəqədi rayon təşkilatında keçirilir. Ailə və uşaq problemləri bugün cəmiyyətdə aktual bir problemdir. Bugün istər boşanmalar, ailə daxili konfliktlər və eləcə də uşaq psixologiyası ilə bağlı, uşaqlardakı psixoloji durumla bağlı mövcud olan problemlər, hansı ki o problem tək Azərbaycanda yox, bütün dünyada biz uşaqlarda spektr pozuntusu və yaxud davranış və ünsiyyətində, nitqindəki problemlərin şahidiyik. Və bu məsələlər daim gündəmdə olmalıdır. Bu istiqamətdə cəmiyyətdə maariflənmə işi aparılmalıdır. Və mən bu münasibətlə Narınc ailəsini, başda Narınc xanım olmaqla bütün kollektivi təbrik edirəm, uğurlar arzu edirəm. Konfransda iştirak edən bütün mütəxəssis əməkdaşlara fəaliyyətlərində uğurlar arzu edirəm. Bugün təhsil fasiləsiz bir mərhələyə keçib. Hər bir mütəxəssis hər gün öyrənməli, yenilənməli və özünü inkişaf etdirməlidir. Bu inkişaf prosesində də bu cür konferanslar çox mühüm əhəmiyyət kəsb edir. Təşkilatçılara və iştirakçılara uğurlar arzu edirəm. Narınc Psixologiya Mərkəzinin fəaliyyəti haqqında cəmiyyətdə kifayət qədər mən düşünürəm ki, informasiya var, kifayət qədər onların fəaliyyəti aydındır, həm ümumiyyətlə, həm şəhid ailələrinin evladlarının, həm ümumiyyətlə biz teleməkanda da dəfələrlə demək olar ki, proqramların əksəriyyətində Narınc xanımın nümayəndələrinin ya özlərinin iştirakını görürük. Mənə elə gəlir ki, doğrudan da bu saat milli dəyərlərin qorunmasında, ailə mərkəzlərinin qorunmasında bizim psixoloqlara çox ehtiyacımız var. Özüm Disleksi Birliyi və Azərbaycan Disleksiya Birliyinin üzvü Sərkarla Aysel 6-cı Beynəlxalq Ailə və Uşaq Konferansında xüsusi öyrənmə çətinliyi olan uşaqlara tətbiq olunan psixopedagoji texnikaları haqqında danışdım və bu bir çox pedagogun, bir çox psixopedagogun eyni zamanda da disleksiyadan, yəni xüsusi öyrənmə çətinliyindən əziyyət çəkən uşaqların valideyninə çox maraqlı oldu. Biz əsasən çalışdıq ki, evdə belə valideynlər disleksiyadan əziyyət çəkən uşaqlarına necə kömək edə bilərlər, hansı texnikaları tətbiq edə bilərlər, onlarla necə məşğul ola bilərlər və xüsusi öyrənmə çətinliyi olan uşaqlarına necə motivasiya ola bilərlər bunu öyrədək ki, hal-hazırda sayı hədsiz dərəcədə çoxalan xüsusi öyrənmə çətinliyi olan uşaqlara az da olsa kömək edə bilək və konfransda bu mövzuya olan maraq məni hədsiz sevindirdi. Təşəkkürlər. Здравствуйте, я Сабина Хасанова. Сегодня у нас состоялась долгожданная 6-я семейная и детская психология конференция, где также участвовала я. Все прошло очень идеально. Я очень рада, что я получила такую возможность, что участвовать в этой конференции. Я наших логопедов, дефектологов, специалистов дала те навыки, чтобы они правильно работали с детьми. Им было очень интересно, всем очень понравилось. И, естественно, мне это очень порадовало. Нитки сурлу олан ушаклар. Вяхуд, танышында ленгиен ушаклар. Инклюзивлия дахил олан не кадар проблемлер варса. Geçsəniz hansı bir mərkəzə, Narınc mərkəzinin yerləşəndə bir saat, yarım saat otursanız, həmin təlimlərin keçməsinə diqqət edirsəniz, görərsiniz ki, valideynlər bura ağlaya-ağlaya gəlib, gedəndə burada sevinə-sevinə gedirlər. Mən mutlaq bir şəkildə nümunəsini görmüşəm. Yəni, Narınc xanım bu istiqamətdə ailələrin problemlərini 10 illərlə əziyyət çəkən insanlara kömək eləyən bir mərkəzdir, yardım eləyən bir mərkəzdir. O ailə gəlir yanına, ağlayır ki, mənim uşağım danışa bilmir, əsəbidir, dağıdır evi. Onlar elə iqram edir ki, onun
üsulu ilə eğer anlayır ki, gedəndə onlar danışır, gülür, onu qucaqlayırlar və ailəyə bir xoşbəxtlik gətirir. Doğrudan da bu, praktik cəhətdən gələn bir böyük bir yenilik. Uşaq da ailə üçün böyük bir sərvətdir, dəyərdir, kapitaldır. Və uşaq psixologiyası həqiqətən də psixologiyanın ən önəmli və fundamental bir sahəsidir. Mən bir şey deyim, bir yazıda oxudum, orada uşaq psixologiyası kitabının əvvəlində də var, Əbdüləlizadənin kitabında da bu qeyd olunur. Bir gün Eynişliyin gəzməyə çıxır və Piaget ilə rastlaşır. Yəqin ki, burada psixologlar da əksəriyyəti Piaget uşaq psixologiyası ilə bağlı böyük tədqiqatçıdır. Və deyilənlərə görə Eynişliyin çox kobud bir insan olur, çox güclü alim olur, hamı ondan qorxur. Baxırlar ki, bu görürsən nə olub belə Piaget ilə bu nə vadar eləyib belə bir məqaləni yazmağa. Sonra məqaləni oxuyanda yazır ki, Piaget ilə söhbət eləyə, o qədər uşaq psixologiyasının gözəlliklərindən, dərinliklərindən, çətinliklərindən mənə danışdı ki, mən elə bildim, böyük bir kəşf eləmişəm. Ən böyük kəşf uşaq psixologiyasını kəşf eləməkdir. Yəni, uşaq aləmi həqiqətən çox geniş, maraqlı, hər şey özündə birləşdirən bir aləmdir. İndi Narınç xanımın və açdığı mərkəzdə əsasən hər istər inkluziyalı, istərsə də belə bütün yəni tipdən olan həm böyüklər, amma əsasən mənim bildiyimə görə uşaqlarla bağlı işlər gedir. Ona görə sizin gördüyünüz iş təqdirə layiqdir. Həm sizə, həm də eyni zamanda psixologiya tədqiqat institutuna uğurlar arzulayıram. Və çünki bu birlik, əgər nəzəriyyə ilə praktika birləşəndə, o daha da effektiv olur. Bu, mən elə biləm ki, bu işi siz uğurlu həyata keçirirsiniz. Sağ olun, var olun. Bu tədbirdə Türk dünyasını təmsil edən dövlətlərin nümayəndələri. Bizim çox dəyərli həmkarlarımız Türkiyədən dəvət olunmuş, eləcə də Özbəkistandan dəvət olunmuş bizim bu sahədə, psixologiya sahəsində çalışan həmkarlarımız. Əgər biz indiyənə qədər dünya elmi səviyyəsində, psixologiya sahəsində çox belə israrla Avropa nəzəriyyəçilərinin, digər kontingentin nəzəriyyəçilərindən istinadlar gətirirdiksə, amma artıq elə bir zaman yetişibdir ki, biz Türk dünyasına çox belə təqdirə layiq bəzi yanaşmalarını açıqlamaqda daha israrlı olmalıyıq. Bugün mənim üçün həqiqətən də qürurlandırıcı, sevinç dolu bir gündür. Çünki ənənəvi olaraq Uşaq və Ailə Psixologiyası Konferansının 6-cısını artıq keçiririk. Əslində, bugün 9-10-cusunu qeyd eləməli idi. Təəssüf ki, araya COVID girdi və necə deyərlər, bir az fasilə verməli olduq və uzun fasilədən sonra yenidən konferansımız ənənəvi şəkildə hər zamanki kimi aprel ayına təsadüf elədi. 6-7 aprel tarixində konferansımız baş tutdu. Dəyərli xaricdən mütəxəssislərimiz gəlib, qonaqlarımız gəlib və bu sevincli anımızı bizim əməkdaşlıq elədiyimiz qurumlar, çalışan müəssisələr, hər birisi bizim yanımızdaydı. Bugün öz konfransda öz xeyir dualarını verdilər bizə və konfransımız artıq öz belə deyək də, növbəli şəkildə dərslərini, təlimlərini davam elətdirir. Burada təbii ki, öz sözünü demiş, öz alanında, öz sahəsində olan mütəxəssislər, Türkiyə təcrübəsi olsun, Özbəkistan təcrübəsi olsun. Çünki biz bilirik ki, Özbəkistanın loqopediya üzərindəki, loqopediya sahəsindəki inkişafı, oradakı təlim prosesləri çox dəyərlidir. Çox dəyərli məlumatları sağ olsun. Mütəxəssislərimiz istər Türk, istər Azərbaycan, təbii ki, Azərbaycanda da bu sahədə çox bilgili, savadlı, dəyərli mütəxəssislər, uzmanlar bu təlimdə bir yerdə görüşdülər. Bir yerdə bu təlimə əl birliyi ilə inşallah qatılanlara faydalı olacaqlar və mən ona sevinirəm ki, artıq 150-yə yaxın qeydiyyatdan keçənlər var.
Və bu gün bu sahə ilə maraqlanan bu konfrans təkcə psixoloqlar üçün deyil, yəni həm pedaqoqlar üçün, həm psixologiyanı sevən hər kəs üçün, istər hər bir ana üçün, nənə üçün belə vacib olan məlumatlardır. Çünki konfransda istər davranış pozuntuları ilə bağlı işləmə, onları necə aradan qaldırma, öyrənmə çətinliyi ilə bağlı olan problemlər, zəka yetərsizliyi, intellektual inkişafla bağlı onu necə ölçmək lazımdır, mənim mövzum da var orada davranış pozuntuları ilə bağlı olaraq geniş kapsamlı bir mövzular müzakirə olunur və buna görə də düşünürəm ki, dolu-dolu iki gün olacaq və 6 dənə beynəlxalq sertifikat əldə edəcəklər. Düşünürəm ki, bununla böyük, ən böyük hədiyyə və bu, təbii gözəl, fəzilətli bir aya təsadüf elədi, Ramazan ayına təsadüf elədi və bu da mənim üçün bir xüsusidir. Təbii ki, Ramazanın 11 ayın sultanında təsadüf elədi bizim konfransımız. Allah hər bir işimizi duanla addımlayırıq, hər bir işimizə şükürlə addımlayırıq. Ona görə də o iş həmişə gözəl, çiçəkli, bəhrəli olur və cəmiyyətimizi də nə təşkil edir? Ailə təşkil edir. Dövlətin, istər hər birimizin, vətəndaşın ən ümdə amalı sağlam psixologiyalı uşaqlar yetişdirməkdir. O zaman bizim gələcəyimizdə güllük güzaranlıq olar. Hər kəsə təşəkkür edirəm. Konfransa görə də qürurluyam ki, ideya müəlliflərinə, burada əməyi olan ən kiçik işçisindən böyük işçisinə qədər hər kəsə minnətdaram.